Bu yerli sakinlərin əsas gəliri mənbəyi idi. Amma baxın, bu il yetirdikləri məhsul yanıb. Daştəbə kənd əhalisi susuzluğa dayanmayıb etiraz aksiyası keçirdi. Sözü gedən məsələ ilə bağlı kəndə Milli Hərəkatın üzvü Ağməmməd İmamquliyev də gəlmişdi. Yerlilərin sözlərinə görə kreditlərini ödəmək üçün becərdikləri məhsul susuzluqdan yanıb. Daştəbəlilər yol və zibil qutuları problemindən də danışdılar. Artıq 20 ildir suvarma suyu bizə normal şəkildə verilmir. Tənha anayam, 300 metr torpağım var. Susuzluğa görə heç nə becərə bilmirəm. Əkdiyim hər şey hərarətin yüksəkliyindən yandı. İçməli su da bir neçə vaxtdır yoxdur. Kənd məişət tullantıları ilə doludur. Zibil qabımız yoxdur. Bilmirəm bu problemləri biz necə həll eləyək. Uzun zamandır suvarma suyumuz yoxdur. Hər şey qurudu. Bu mənim torpaq sahəmdir. Baxın, hər şey quruyub. 5000 lari bankdan kredit götürmüşəm. O qədər pulu kim ödəyəcək? Məhsulum yanıb, gəlirim də yoxdur. Əhali bizə zəng vurub görüşmək istədiklərini dedilər. Onların sözlərinə görə ötən həftə Daştəpəlilər icra hakimiyyətinə müraciət eləyərək problemləri haqqda məlumat veriblər. Burada əsas problem suvarma arxında suyun olmamasıdır. Marneuli əhalisi demək olar kənd təsərrüfatı ilə dolanır. Bu kəndin də 90% əkinlə məşğuldur. Kredit götürüblər. Su olmasa məhsulları da olmaz. Daştəpəyə əhali ilə görüşə Marneuli özün idarəsinin nümayəndələri də gəldilər. İcra başçısının müavinləri və bələdiyyə sədri ilə müavini su problemlərinin Marneulinin hər bir kəndində mövcud olduğunu bildirdilər. Həmçinin çıxış yollarının axtarıldığını da vurguladılar. В течение 20 лет вот эта проблема стоит. Почему? В течение 10 лет, когда вы командовали, почему не сделали? Я к этому народу сказал. Какому народу? Вот этому народу, да. С презрением сказал. С презрением сказал, что кому вы за кого голосовали, идите к нему. Они голосовали за меня. И я пришел сюда. Это мне народ говорил. Это мне народ сказал. Правильно. Молодцы. Молодцы. Народ был. Один ошибка сделал. Ты его выгоняешь из дома. Нет. А мы ошибка сделали, в другом году. Значит так, мы договорились в течение недели. Месяца без отказа. Əhali tamamilə haqlıdır. Onlara su lazımdır. Su qıtlığı ümum Marneulidə mövcuddur. Bu barədə Melorasiya xidmətinin rəhbəri də danışdı. Gələn suyun qarşısını kim istəyirsə, o da kəsir, öz bağçasını suvarır. Ona görə də su hamıya yetərli olmur. İndi əhali də suyun paylanması prosesinə qoşulacaq, suyun paylanmasına nəzarət eləyəcəklər. Siz özünüz də bilirsiniz ki, suvarma suyu problemi 10 illərdir yığılıb qalıb. Ötən il su təminatı şirkəti Marneulidə böyük layihələr həyata keçirdilər. Suyun yetərli olmaması göz qabağındadır. Debetdə olan su hamıya yetmir, su düzgün paylanmır. İçməli su ilə bağlı bu kənddə layihə işləyirik. 20-30 il ərzində yığılmış problemləri 2 ilə aradan qaldıra bilmərik axı. Yollarla bağlı onu deyə bilərəm ki, bu kənddə daxili yollara çınqıl tökəcəyik. Dediğiniz kimi büdcə də elə sonsuz böyük deyil. Bu kəndin digər problemlərini də gələn ilin büdcəsində nəzərdə tutacaq.